Aziz dostlar, studiyamızın ilk qonağını büyük bir saygıyla salamlayırıq. Aziz dostlar, məmnuniyyət hissi ilə qonağımızı təqdim edəcəyik. Şəhid qardaşlarımızın atasıdır o. Vətən müharibəsində eyni gündə şəhid olan İman və Bəhrəm Məmmədzadələrin atası, elə bizim də ata dediyimiz Elman Məmmədov studiyamızdadır. Elman ata, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Allah razı olsun, sabahınız xeyir olsun. Bugünkü gündə Azərbaycan əsirli torpaqlarının 44 günlük savaşının qələbə günüdür, anım günüdür. Bugün 27 sentyabr 2020-ci il olduğu kimin bugün müharibənin başlanan bir günüdür. Bugünkü gün tariximizin ən önəmli, ən uğurlu bir günlərindən oldu. İl ayında Azərbaycan Respublikasının generalı vurulanda xalq bir daha göstərdi ki, generalın qanı yerdə qalmayacaq. Xalq bir millət kimi ayağa qalxıb, səfərbərlik və müharibə tələb etdi. Dövlətimizin rəhbəri Ali Baş Komandanımız Cənab Prezident xalqın bu iradəsini və cəsarətini görüb 27 sentyabr düşmənə qarşı müharibə elan olundu. Bu günlər nə qədər ağır olsa da bir o qədər də bizlər üçün uğurlu gündür. Ağır gün ona görədir ki, canımızdan, qanımızdan olan övladlarımızı o torpağın yolunda, vətənimizin yolunda qurban verdik. Övlad dünyaya gəlir vətən üçün. Allah oğlu dünyaya gətirir vətənə görə. Onun üçün ki, o vətənin qoynunda bizim qeyrətli analarımız, bacılarımız, qızlarımız durur. 44 günlük savaş, dəmir yumruq əməliyyatı bir daha bütün dünyaya bəlli etdi ki, Azərbaycan xalqı elə bir xalqdır ki, elə bir dövlətdir ki, bu xalqın, bu dövlətin qüruru ilə kimsə oynaya bilməz. Əgər oynayarsa, apardığı, gördüyü işlərə özləri peşmançılıq çəkər. Bəli, 44 gün dünya tarixində, hərb tarixində elə bir tarix yazıldı ki, hələ dünyada belə bir gün, belə bir dövlət görməmişdilər ki, 44 gün içində 30 illərlə qurulmuş istehkamları Azərbaycan Respublikasının müzəffər ordusu, başda Ali Baş Komandanımız olmaqla Cənab Prezidentimiz İlham Əliyevin apardığı siyasət və orduya komandanlığı altında aparılan döyüş bir daha onu bütün dünyaya bəlli etdi ki, bəli, budur Azərbaycan xalqı, Azərbaycanın ordusu. O amanki günlərin döyüşündə iştirak edən iki evladım, Bəhrəm və İman Məmmədzadə qardaşları, hər ikisi Qusar rayonunun insaili hərbi hissəsində xidmət edirdilər. 27 sentyabr müharibə başlanan günü Bakı korpusu ilə birlikdə onlar da döyüşə qatıldı. Çox üzr istəyirəm. Elman ata, bu görüntüləri nə vaxt çəkmişdiniz? O görüntü sentyabrın 27-si bugünkü gün. Mən Kürdəmir yolunda onlara çatdım. Çatdınız. Bəli. A, iki il öncə məhz bugün çəkilən görüntüləri idi onlar. Bugünkü gün çəkilən görüntüdür o. Mən bugünkü gündə hərbi hissə ilə səhər sərə əlaqə saxlayanda dedilər ki, hələ ki sakitçilikdi. Amma üstündən bir yarım saat keçmişdi ki, mənə zəng elədilər ki, artıq bizi qaldırdılar. Yəni, mənə imanla Bəhrəm yox. Oradan mən əməkdaşlarla orada olan başqaları ilə əlaqə saxlayırdım. Onlar heç vaxt mənə heç nə demirdi. Və mən onlara artıq Kürdəmir yolunda çatdım. Onlar orada bir 2-3 dəqiqəlik elə bir ki, onlara pirilib verilmişdi. Orada yolların zampalitinə yaxınlaşanda mənə qayıtdı ki, aparmağa gəlmişsiniz, dedim, yox, görüşməyə. Bir əsker orada məni qucaqladı, qayıtdı ki, ata, mən sizi tanıyıram, İmanla Bəhrəmin atasısınız, dedim, bəli.
Yetirler ki bizden arkadaki olan maşınlara bakın. Ben maşının kapısını açanda onlar her ikisi maşında oturmuştu. Hiç belki de gözlerine de inanmırdı, hiç bilmirdiler ki ben oraya gidip çıkam. Orada imam aşağı düştü, Behrem'le düştüler aşağı. Ve o videonu çekende özümden asıl olmayarak ben orada bir kederlendim. Onlar her ikisi kaş kabağını töküp geldi ki, atakı biz seni çağırmamıştık. Dedim, bak siz bilirsiniz ki, hala geçsiz geleceğim arkanızda. Düzdü, kederliydi ki ona göre ki ben yakışı bilirdim ki onlar hala gelir. Muharibedir. %80-90% geriye yol yoktur. Özde ele oğullar. Bəli, timbol. Aman ki gündeki bilirsen, o dövüşe giden evlatların, ne bileyim, onların gözünde bir sevinç yüzü vardı. Ele bir aman ki günü, yani ben yaşımızsan, ağlım keçen insanı kadar ne Azerbaycan'ın ele bir birliğini görmüştüm, ne de orduya, dövüşe, ölüme giden oğulların o cür sevinç göz, sevinç simet gözlerinde olan tebessümü görmemiştim. Yani bir anlık onlar ele bir içinde bilim. Belki de herkese bir şenliğe getirdiler de o kadar onlarda şad bir ruh vardı canlarında. Orada biz o videonu çektirende sonra onlarla görüştüm, ayrıldım, hamısına uğurlar diledik. O oktyabrın 13'inde gündeli alakalarımız vardı. Yani bakma ki dövüşler gedirdi, onların benimle alakası olmayan bir gün yoktu. Yani üzerine demiştim ki, geceli gündüzü ne vaxt isteseniz, ben yatmıram, oyağım, mene zeng edin. Elman her ata, gün olurdu. Dostlarımızdan birinin yaxını müharibə vaxtı döyüşe gedəndə qayıdıb deyib ki, onu yola salın dostlarına, narahat olmayın. Mən şəhid olmayacağım. Mən o qədər də yaxşı insan deyiləm. Allah bunu mənə qismət eləməyəcək. Elə övlad böyütmüsünüz, elə iki oğul böyütmüsünüz ki, onların ikisi bir Azərbaycan boydadılar. Çox maraqlıdır. O, bəzən xüsusi bir fitri istedadı olan insanlara deyirlər, hardandır bu istedad, hardandır bu bacarıq, nədir bunun sirri? Bax, canında bu boyda Azərbaycan daşıyan bu iki oğlu necə yetişdirmişsiniz? Onların bir-birlərinə olan sevgilərinin, onların ölkələrinə olan bu boyda sevgilərinin, onların millətlərinə olan məhəbbətlərinin kökü, sirri nədədir? Bax, sizin bu gücünüzün, qamətinizin sirri nədədir? Bilsən, vətən elə bir neymətdir ki, vətəni heç nəyə dəyişə bilməz. Vətən yalnız canımızdan da, qanımızdan da artıq olan bir varlıqdır. Onların əvvəldən bir-birinə bağlılığı vardı, o qardaşların. Onlar ayrılmaz qardaşıdır. Onların əkizli həyatı Rusiyada başladı. Ki çox onlara əkiz deyirdi, onlara əkiz bilirdi. Yani, onlar Rusiyada eyni fakültede, eyni grupta okudular. İdmana eyni getdiler. Her ikisi idmançıydı. 14-16 yaşında onlar Rusiyaya çıxdı. Astarxanda 15 yaşında Behrem Cidada birinci yeri tuttu. Yani İmam Behrem'in sevincine mənə telefonda ilk defa deyəndə deyəndəki Qaqaş birinci yeri tuttu. Onu da kədərli dedi. Sən yenə deyirəm. Qürbət elə bir şeydir ki, onlar ne kadar gürbette yaşasalar da, onların nefesi vətənidir. 2019'da onlar tələbə biletlerini alanda, onları yola, demək, sertifikatla Sankt-Peterburg'a yola salırdılar. Ki orada kariyer özü devam elətdirin. Bir il müddətində Rusiya dövləti onların bütün hesabatın öz öhdəsində götürürdü. Amma qeyddilər ki, öncə vətənə xidmət, sonra bizim həm kariyeri, həm təhsilimizin ardı. Mən onda olaraq etdim ki, yəni bu şans ələ düşən şans deyil də, onun dövlətdən, yəni nə müharibə, hiç əsar alamət belə bir şeylər yoxdur da. Dedi, yox, vətənə xidmət etməsək, biz heç yeri gedəsi deyilik. Mən çıxdım bayırda, sigaret çəkirdim, üzr istəyirəm ifadəmə görə. Onda onlar əlində tələbə biletləri çıxanda kameraya alırdım. Diploma əlində silkələdi imam, qeydi ki, ata, geriyə dönək, bu diplomlar sənə qalacaq.
dedim, mən diplomu ne edelim ki, diplomum var da. İhtiyacım yoktu ona. Dedi, yox, dönməliyik de lan. Biz 2019'da elə gəlməyimizlə də onlar hərbi komissarlığa müraciət elədilər. Onların 2020'nin axırına kimi astrologiyası vardı. Yəni bilsən, vətənə o qədər bağlılıq vardı ki, o qədər bağlılıq, o qədər bir sevgi vardı ki, üzləri gülməyən İmanla Bəhrəmin üzü bir döyüş bölgəsində güldü müharibədə. Biz 12 oktyabrda onlarla görüşəndə Füzuli'de, Pir Mahmud'un kəndində. Onda İman geldi, tuttu qollarımdan, qeytdi ki, hər dəfə səndən istədiyimiz tək bir ol, bu oldu. Biz burada rahatıq. Mən onun biləngindən tutdum ki, dedim, qolun güclüdür, amma qurquşum onu bilə bilmir. Orada uşaqlar qeytdi ki, İman nə sürünür, nə uzanır, bu nə parda, bu sözə baxmır. Qeytdi ki, ata, məndən onu istəmə. Düşmən qarşısında nə sürünəcəyim, nə də uzanacaqım. Yenə də deyirəm, onlar iki qardaşın bir yerdə döyüşü, yəni bu dünya hər tarixlərində belə bir şey yoxdur. İki qardaşın eyni gündə döyüşə girməyi, eyni gündə 44 günlük müharibənin 30 günün çiyin-çiyinə döyüşməyi, yəni hələ dünya hərb qanunları buna icazə vermir. Amma bu qardaşlar, bax ki, vətənin yolunda bunları ayıra bilmədilər. Deyim ki, yəni ki, bunlar nədənsə yox, bunları ayıra bilmədilər. Sadəcə onların vətənə olan məhəbbəti o idi ki, onlar nə bizən dünya qarşısında bir ad qoydular da, qardaşı qardaşdan vətəninin yolunda ölüm də ayıra bilməz. Bax, desən, eyni an, eyni saniyənin şəhidləridir hər ikisi. Onların ilk dəfə vurulan iman olub, yəni qardaşı onun yarasını səriyib, qardaş keçinənə yaxın qalxıb, qardaş iman deyib, üstünə tullananda sınav verir, Bəhrəm ürəyinlə varmışdı. Yəni mən hər ikisini özüm baxıb götürmüşəm fizyolada. Sən ayın birində mənə Əsgər Hüseynov özdə yaralı idi. Yəni hərbi hissədən demişdilər ki, biz 11 nəfərin hamısına, 10 nəfərin hamısının valideynlərinə xəbər etmişik. Amma iki qardaşlara deyə bilmirik valideynində. Mənə Əsgər zəng elədi ki, əmi, uşaqlar şəhiddir, Füzulidədir. Sadəcə bircə bunu soruşdum ki, Əsgər 27-si sizinlə danışdım, dedi əmi, sən bizlə danışandan saat 2-də, səhər mən danışdım, sonra saat 2-də biz Puskaya düşdük. Orada uşaqlar şəhid oldu. Allah elə bir səbri verdi ki, yenə də deyirəm, verən Allahdır, alan da Allahdır. Mən nə Allaha isyan edə bilərdim, nə dövlətimə. Allah deyir ki, bəndə övladı mən verdim, amma vətənin yolunda verdim. Vətənin yolunda da aldım. Sən, yenə də deyirəm, vətən əzəldən biz üçün çox qiymətli olur. İndi siz deyirsiniz ki, bu sevgi, bu irada, bu bizdə nəsillicə olan bir şeydir. Biz nəsillicə vətəni, dövləti bağlı bir insanlar olmuş. Azərbaycan xalqı elə bir xalqdır ki, şərəf, qeyrət deyilən bir şey var ki, bu nə bazarda satılır, nə baqqalda satılır, nə dükanda, heç yerdə satılmır. Biz Azərbaycan xalqının alnına yazılıb. Bundan sonra da min illər də üstünə keçsə, vətənin yolunda yenə deyirəm. Yəni biz düşünməyək ki, bu günləri müharibəmiz yoxdur. Biz elə bir mənfur qonşularla zəhrədik ki, hər an, hər saniyə müharibə gözləyə bilərsən. Şəhid də gözləyə bilərsən. Əgər bugün müstəqilliksə, şəhidimiz də olacaq, müharibəmiz də olacaq. Müstəqil bir ölkə olmaq üçün o demək deyil ki, sən müharibin olmayacaq. Azərbaycan torpağı əsrlərdən bəri odlar yurduna yad qalıb ki, təsəvvür edin, əsrlər boyu torpaqlarımız işğal olub. Azərbaycanın ilk qələbəsi idi. 30 ilin həsrətinə son qoyuldu. Sən bu elə belə bir şey deyildi ki, bu Azərbaycan tarixinin alnına bir zəfər qələbəsi yazıldı.
illerin, esillerin qələbəsi yazıldı. Torpaqlar, o torpaqlara Zəngilana kimi mən getmişəm. Son zamanlarda bizim Zəngilanda bir evladımız var. Mən elə də deyirəm, imanla Bəhrəm dünyadan getdi. Amma milyonlarla oğul və qız verdi. Düzdür, onlar öz ocağını ömürlük söndürdü. Amma elə bir bəxşiş verdilər ki, yəni bizdən sonra sənin milyonlarla qız və oğul səni axtaracaq ata, ana. Yəni Gülüş xanım var ki orada, o imanla Bəhrəmlə Krusta bir saat bir yerdə olub. Bugün ağalı kətdədir Haman xanım. Bir çox savadlı bir uşaqdır. O bizi dəvət etdi, biz orada olanda. Cəbrail ilə Füzuli arasında biz elə bir şeylər rast gəldik ki, yüksək bir zirvədən başlanan istehkam Araz çayının qırağında, İran səhrətində qutarırdı. Bax gör, bizim övladlar haralar keçdi. Biz orada düşdük, o yerləri ziyarət eləyəndə mən orada qayıtdım ki, analarına ki, illər ki, bu torpaqlar dil açıb yalvarırdı. Qurtarın birisi. İndi deyirəm, o torpaqlara indi yəqin ki, getmişsiniz. O torpaqlarda elə bir vəhşilik olub ki, nə deyim, yəni düşmən olasan, mərd olasan. Amma çox təəssüflər ki, biz mərd düşməndə rastlaşmamışıq. Mən onlara düşmən də deyəlmərəm. Bilirsən, nə bilim, dövlətimizin rəhbərinin gözəl bir sözü var ki, onlar vandallardır, nə deyim, bilirsən, nə insan kimin insandılar, nə qonşu kimin qonşudular, nə düşmən kimin düşməndilər. İşğal, birincisi sən elə bir vaxtda dövlət xalqı işğal elədin ki, o xalqın başında duran ilə rəhbərliyi var idi. Düzdür, biz millət, qeyrətli millətik. Bizim onda da, 91-ci ildə də bizim qeyrətli oğullarımız var idi. Onlar canları ilə, qanları ilə qorudular. Və bugünkü onların getdiyinin yolunun, şəhidliyi yolu 2020-ci ildə 44 günlük müharibədə 3000 balalar getdi. Amma bu balalar 44 gündə həsrətə son qoydular. Əsillərin qələbəsinin qanını aldılar. Şəhidlərinin qanını aldılar. Hamısının ruhunu şad etdilər ki, sizin də qanınızı aldık. Düzdür, özləri də şəhidlik zirvəsini saldı. Şəhidlik zirvəsi elə belə bir zirvə deyil. Mən imanla Bəhrəmi Şüvalanda məsciddən götürəndə, yəni Füzulidən keçirdi, biz getdik onları. Mən onda polkovnik, leytinant var Xəzər rayonunda, Alşan müəllim zəng elədi ki, nə desən onu edəcək. Hamankı günlərdə pandemiya günləri idi, həm dövlət, vətənimizdə. Bir tərəfdən pandemiya, bir tərəfdən müharibə. Dedim Arşan müəllim, sənə polkovnik dedim, hər ikisini evə aparacaqam. Qeytdi ki, nə desin edəcəyəm, amma anaya yazığın gəlsin. Ana mənlənidir, yəni anaları mənlənidir. Mən onları götürəndə analar da bir yerdə idi. Yəni biz bir yerdə getmişdik onları götürməyə. Fikirləşdim ki, o düz deyir. Dedim, nə desiniz, onu edəcəyəm. Mən, sən ana hələ o saata kimin o qədər bilmədi ki, mən imanı, Bəhrəmi götürdüm. Sonra imanı da biraz iman gec tapıldı. Yəni, bilirsən, yenə deyirəm. İstəmirdilər ki, yəni ki, biz ağır anlar yaşayaydı. Mən onda polkovnikə qayıtdım ki, qardaşın nə olduğunu hələ bilmirsiniz. Bəhrəm şəhid ola, iman qala. Mümkün olmayacaq. Mənə imanı verəcəksiniz. Sonra qeyd ki, yarım saat mənə möhlət ver. Ata, artıq siz hər şeyi bilirsiniz. Ana son anda imanın tabutunda Bəhrəmin yanına qoyanda mən ona qeydim bir kəlmə ki, sən hər şeyi hazırsan qeydiyə. Dedim, qarşısındakı balalarım. Mən Beyləqan cəmatına çox hürmətim var. O xalq doğrudan da o rayonun cəmatı o qədər səmimi bir xalqdır ki, biz Peyğəmbər məscidinə daxil olanda ətrafda bir 2-3 adam ola bilərdi. Amma imanla Bəhrəmi qaldıranda iynə atsaydın yerə düşməzdi. Uşaqlı böyülü hamı oradaydı. Biz sən doğrudan da gözəl millətimiz, gözəl xalqımız var. O ağır anlarda da bir-birinə dayaq olan bir millətik biz. Ağrını, acını unudub,
yalnız bir amalsın düşünürdük. Qələbə. Mən imana baxmağa girəndə əsker qabağıma keçdi ki, atan nə olar baxma. Onu qucaqladım dedim oğul. Verən Allahdır, alan da Allahdır. Mən bəhrəmə baxmışamsa, imana da baxacağım. Getdi ki, onsuz da qisası alınıb. Mən onun alından öptüm. Dedim, sizlərə uğurlar diləyirəm. Bugün imanla bəhrəm yoxdursa sizin kimin övladları var. Mən imana baxandan sonra dedim ki, bütün getirin. Yenə deyirəm, bir ata için, bir ana için ən ağır andı ki, illərlə zəhmət çəkib, əziyyət çəkib, övlad büyüdəsən. Axırda, yəni hayatın qanunu olur ki, ata, ana övladın çiğnində gedər, amma iki oğlu eyni gündə, eyni anda itirib məzara qoymaq çox ağırdır. Amma nə bilim, sanki o anlarda bizim Xəzər rayonunun icra başçısı Elşən müəllim bir Allahın şahididir ki, mənə bayraqların ikisini də bir gündə təqdim edəndə, noyabr ayının ikisində, mən qayıtdım ona dedim ki, Elşən müəllim bir xahişim var. Azərbaycan Respublikasının adi baş komandanına çatdırın ki, ballarımın yarım qalan arzuları qalıb. Məni döyüş bölgəsinə qaytarsınlar. Mən onların intiqamını aldım. Amma çox çəkmədi. Üstündən bir 8 gün keçmişdi ki, artıq noyabr ayının 7-sində Ali Baş komandanımız qələbə əmrini verdi. O gün bizim üçün kədərli günümüzün də bir sevinç günü varmış. Bəli, budur Azərbaycan xalqın, Azərbaycan dövləti. Biz ən xoşbaxt millətik ki, ona görə ki, bizim İlham Əliyev kimi Ali Baş komandanımız və sərkərdəmiz var. Mən yenə də deyirəm, iki evladımı itirsəm də, amma hər zaman bir kəlmə sözüm olub. Mən bu dövlətin sıravı bir əskəriyəm. Bugün dövlətimin rəhbəri əmir edərsə, o silaha sarılacaq. Təki vətən yaşasın. Yenə də deyirəm, vətən bizim üçün canımızdan da, qanımızdan da artıq olan bir nimətdir. Bu vətənin qoynunda bizim şərəfimiz və qeyrətimiz durur. O şəhidlər təkcə bizə vətənimizi yox, bizim alnımızda olan ləkəni təmizlədilər. Şərəfimizi, qeyrətimizi, namusumuzu bizə qaytardılar. Yəni deyirəm, o Xocalı xalqının, Xocalı cəmatının, Xocalı körpələrinin günahı nə idi ki, o vandallar onların başına 92-ci ildə hansı oyun yazmadılar. Anaların bətinində, yenə deyirəm, körpələrin günahı nə idi ki, onlar doğulandı. Əgər düşmən, mərd düşmən isə döyüşdə əskərlə müharibə edirdi də, Gəncədə ölən körpələrin günahı nə idi? Biz buna əskər dözərmi? Yenə deyirəm, buna bir Azərbaycan xalqı kimi, bir vətəndaş kimi heç qeyrətli bir oğul dözməzdi. O qan, o torpaqlarda alınmalı idi. Bizim heç bir dövlətlə iddiamız, nə də torpaq davamız yoxdur. Yalnız və yalnız torpaqlarımız sonunda döyüş aparır. Torpaq bizim şərəfimizdir, qeyrətimizdir. Bundan sonra da son damla qanımıza kimi torpaqları qoruyacaq. Ölüm yenə deyirəm, dünyaya insan gəlib ölüm üçün. Bir gün gəlmişik, bir gündə gedəcək. Şərəfli ölüm. Yəni, həyatda elə bir şeydir ki, min illərlə kimlərinsə qarşısında boynu buruntulu qalmaqdansa, bir saniyə azad vətən deyib ölmək ən böyük şərəfdir. Sən şərəf, yəni deyirəm, hər yerdə satılmır onu kimlər sabah. Bütün dünya bu dəqiqə baxırsan ki, baxın, Rusiya ilə Ukrayna müharibənin içindədir. Amma bizim dövlətimizin rəhbəri, görünəcə humanist, siyasətçi bir rəhbərdir ki, o xalqın, vətənin qurmağı başarır. 44 günlük müharibədə Ali Baş komandanımız təhsil erməni ilə yox. Bütün dünya ilə müharibə aparırdı, Fransa ilə, Amerika ilə, nə bilim, bütün də yəni informasiya müharibəsi gedirdi, bir tərəfdən də döyüş gedirdi. Yəni, Azərbaycanı heç vaxt istəyən olmayıb. Tək olanımız qardaş dediyimiz bir Türkiyədir.
44 günlük müharibə də bir onu göstərdi ki, Azərbaycan xalqının yanında böyük qardaş Türkiyə durdu. Bayaqdan bəri elə siz də qardaşın gücündən, qardaşın qüvvətindən bu idi qardaşlıq. İmamla Bəhrəm də ölümündə bunu göstərdi ki, qardaşı qardaşdan vətənli yolunda ölüm dairəlməz. Bundan sonra Türkiyəni Azərbaycandan, Azərbaycanı Türkiyədən ölüm ayıra bilməyəcək. Elman ata, nə qədər ki sizin kimi atalar var, bu millətin, bu dövlətin belə yerə gəlməz heç bir zaman. Biz sizin qarşınızda baş əyirik, sizin gücünüzün, qüdrətinizin, səbrinizin qarşısında baş əyirik. Bizlərdə Azərbaycan xalqında bir gözəl adət, bir kəlam var ki, deyir, mərdin adı mərd qalar, namərdin qəbrində daş qalaq edənlər. Biz bu dünyaya mərd gəlmişik, mərd də gedəcəyik. Əgər ölüm ölümdürsə, döyüşəcəyik, döyüləcəyik. Biz ölümdən qorxan millət. Elman ata, çox sağ olun. Yetər ki, vətən yaşasın. Çox təşəkkür edirik. Bax, sizə tək biz deyil, əminəm ki, hamı artıq müraciətində Elman ata deyir. Siz bugün təkcə İmanın və Bəhrəmin atası deyilsiniz. Siz həm də görün neçə-neçə övladın, neçə-neçə qızın, oğlanın, neçə-neçə bizim həm yaşlarımızın atasısınız. Həmkarımın dediyi kimi, sizin ucalığınız, sizin atalığınız, sizin möhkəmliyiniz, mətinliyiniz qarşısında biz hamımız baş əyirik. Və sizin timsalınızda bütün şəhid valideynlərinə təzim edirik, onlara səbir diləyirik və onlara belə mətin övladlar yetişdirdikləri üçün, Azərbaycana daha bütöv etdikləri üçün bir ömür təşəkkür edirik.